Dəyərli izləyicilərim, Allahın salam olsun sizlərə. Kərbəlayı, bilirsən bu gün hardayam? Düz Xırdalanın girişində. Bax, 4 nömrəli məktəb var ha. Düz onun yanında birdən ikiyə düzəlmə 40 kvadrat qardaşım. Kupçalı. Qiymət də nə? 70 min manat Kupçalı düz Xırdalanın girişində. Bax, bu binada qardaşım. Gedək evimizə bax, özü super təmirlidir. Hə, Kərbəlayı gəl bura. Bu mənzilimizə 40 kvadratdır. 40 kvadrat cəmi 70 min manata, 2 otaq. Xırdalanın girişində. Ora birinci otağımızdır. Burada bizim ikinci otağımızdır. Lüstrü, pərdəsi, full təmirli. Hər şeylə təchiz olunub. Orada da balkon hissəmizdir. Və burada da girişdə belə bir normalni mətbəx hissəmizdir. Və burada bizim hamam sanuzelimiz. Gənc ailələr üçün, alıb kirayə vermək üçün çox gözəl bir şeydir. Al, məsəl üçün 400 manata bu dəqiqə, 400-450 manata ver kirayə düz Xırdalanın girişində. Master kurğundan girdin, icra hakimiyyəti solda. 70 min manata 40 kvadrat kupçalı. Allah alan da satan da xeyir versin. 114 əmlak hər bir-birinizin tək-tək xidmətindədir. Sağ olun, var olun.